Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərini izləyirsiniz. Studiyada sizinlə mənəm Günel İbadova. Baxaq görək ölkəmizdə və dünyada hansı maraqlı və vacib səhiyyə xəbərləri baş verib. Əgər tellərinizlə oynamaq xoşunuza gəlirsə, hərdən bir də dişlərinizin arasını salıb onları sıxırsınızsa, o zaman bu xəbər tam sizin üçündür. Çünki güman eləyirsiniz ki, sadəcə dişlərinizlə saçlarınızı sıxanda bir hansısa əsəbinizdən qurtulursunuz. Amma məsələ burasındadır ki, o qırılan saçların hamısı mədənizdə, bağırsağınızda yığılır. Nəticəsi isə nə olur? Əməliyyat. Baxaq görək, bu xanım saçlarını yeməyin nəticəsində hansı əməliyyat keçirib? Türkiyədə orta yaşlı qadının mədə və nazik bağırsağından düz 2 kiloqramlıq saç çıxarılıb. Uzun müddət davam edən qusma və qarın ağrısı şikayətləri ilə şəhərdəki özəl xəstəxanalardan birinə müraciət edən pasiyentin mədə və nazik bağırsaqlarında kütlə aşkarlanıb. Məlum olub ki, xəstənin saç yemək vərdişi var. Əməliyyat olunan qadının mədə və nazik bağırsağından ümumi çəkisi 2 kiloqram olan 3 tük kütləsi çıxarılıb. Əməliyyatı həyata keçirən mütəxəssis həkim Seçkin Akçük jurnalistlərə bildirib ki, xəstənin mədə və nazik bağırsağından 2 kiloqram saç kütləsi və həzm olunmamış qida çıxarılıb. Hazırda pasiyentimizin ümumi vəziyyəti yaxşıdır. Tibb ədəbiyyatında bu xəstəliyə Rapunzel sindromu deyilir. Bu da çox mədədə müşahidə olunur, deyə həkim bildirib. Bütün həyatımızı, məişətimizi, iş dünyamızı alt-üst edən koronavirus hələ də tamamilə canımızdan çıxıb getmir. Uzun müddət ürək xəstəliklərində, beyin xəstəliklərində çox ağır izlər qoyan koronavirusun göz xəstəliklərində də izi hələ də davam etməkdədir və dünyanın bir çox ölkələrində araşdırmalar davam edir. Baxaq görək, bu dəfə Stanford Universitetinin alimləri hansı araşdırmanı aparıblar və yerli həkimlərimiz, mütəxəssislərimiz, cərrah-oftalmoloq Leyda Kazımova bu araşdırmayla bağlı nə deyib? Hamiləlik zamanı özünüzü viruslardan qorumasanız, uşaqlarınızın görməmək ehtimalı çoxdur. Stanford Universitetinin alimi Rene Mükəmməlin başçılığı ilə aparılan araşdırma əsasında yüksək qan təzyiqi və diabet xəstələrində müşahidə olunan molekulyar degenerasiya xəstəliyinin COVID keçirən insanlarda daha ağır fəsadlar yaratdığı aşkar olunub. Bu tədqiqata cərrah-oftalmoloq Leyda Kazımova münasibət bildirib. Koronavirus həyatımızı tam dəyişdi və həyat tərzimizə, sağlamlığımıza əlbəttə ki təsir etdi. Bir çox göz xəstəliklərin ağır formasını görürük. Bir çox göz xəstəlikləri müalicə əvvəlki kimi tabi olmurlar. Bu məqalə bir də göstərir ki, yaşa bağlı makulyar degenerasiyadan əziyyət çəkən insanlarda COVID-19 infeksiyası daha ağır keçir, onun fəsadları daha ağır olur. Amma yaşlı pasiyentlərdən də çox bizi narahat edən yeni doğulmuşlarda görülən patologiyalardır. Necə ki, bütün insanlar ürək-damar sistemə aid olan xəstəliklərin daha ağır formalarını görə bilirlər və səbəbsiz, qəflətən, bir çox səbəblərə bağlı olan ölümləri daha çox görürlər. Elə də ki, biz oftalmoloqlar gözdə olan xəstəlikləri daha tez müalicəyə tabi olunmayan və yeni doğulmuşlarda anadan gəlmə xəstəlikləri daha çox görürük. Cərrah-oftalmoloq Leyda Kazımova xüsusilə hamiləliyin ilk 3 həftəsində COVID-ə yoluxan qadınların övladlarında ciddi göz xəstəliklərinin daha intensiv müşahidə edildiyini bildirib. Bugünün işini sabaha qoyma. Atalarımızdan gələn bu məsələ yəqin ki bilirsiniz. İndi hazırda müasir dünyada dövr gəlib elə bir məqama yetişib ki, uşaqları sonraya saxlayırıq. Və bu da embrionların sayəsində olur. Və hətta uşağını sabahlara saxlayanlar onları unuda da bilirlər. Həkimlər isə unudulmuş uşaqlar içərisində üsyan eləməklə qalırlar. Çox maraqlı bir xəbəri diqqətinizə çatdırırıq, birlikdə izləyək. Tərk edilmiş, dondurulmuş övladların valideynlərinə çağırış, ya dünyaya gətirin, ya da birdəfəlik məhv eləyin. Qazaxıstanda embrionların saxlandığı klinikadan həkim çağırış edib. O valideynlərdən xahiş edib ki, klinika ilə əlaqə yaradaraq bundan sonra nə etmək istədikləri barədə qərar versinlər. Embrionlarını donduran valideynlərlə əlaqə yaratmaq mümkün olmadığı üçün mütəxəssis ictimaya çağırış edib. Dondurulmuş olsa da, bu embrionlar sizin övladınızdır. Biz onları daimi saxlaya bilmərik. Ya dünyaya gətirin, ya da birdəfəlik məhv edin, deyə həkim videodan izi itirilən valideynlərə səslənib. Mütəxəssis sahibləri açıqlamadan
anonim olarak bu embriyonları hansısa uşaqsız ailələrə ödənişsiz hədiyyə etmək fərziyyəsinin də mövcudluğundan bəhs edib. Laboratoriyanın embriyologları dondurulmuş 73 min embriyonla tez-tez maraqlanır və onların qayğısına qalırlar. Xatırladaq ki, embriyonların dondurulma prosesi laboratoriya şəraitində yumurtanın sperma ilə mayalanması, dondurulması və maye azot olan xüsusi çənlərdə mənfi 196 dərəcədə saxlanılması nəticəsində əldə edilən uyğun embriyonların seçilməsidir. Bu, yalnız evli cütlüklərə tətbiq edilən prosedurdur. 10 olmuş, tarixin köhnə səhifələrinə həkk olmuş deyə düşündüyümüz bir xəstəlik yenidən tüğyan eləməyə başlayır. Ümumdünya Səhiyyə Təşkilatı isə öz narahatlığını dilə gətirməyə davam edir. Bu dəfə isə məsələ vəbadır, yox, mən bədxəbər deyiləm, sadəcə olaraq siz sağlamlığınızı kifayət qədər qorumuşsunuz. Xəstələri sadəcə bir neçə saat ərzində öldürə bilən tropik xəstəliyi olan vəbaya yoluxma hallarının ilin əvvəlindən etibarən xeyli artıb. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə 2024-cü ilə qədər ölümcül bakterial infeksiya olan vəba xəstəliyinə təxminən 40.900 yoluxma qeydə alınıb. Bir çox ölkəni əhatə edən epidemiya Amerika, Cənubi Şərqi Asiya, Şərqi Aralıq dənizi və Afrikanın 17 ölkəsində 775 nəfərin ölümünə səbəb olub. Ümumdünya Səhiyyə Təşkilatı xəbərdarlıq edib ki, vəbanın yayılmasının qarşısını almaq səyləri vəba peyvəndlərinin kritik çatışmazlığından təsirlənir. Qeyd edək ki, keçən il Ümumdünya Səhiyyə Təşkilatı vəbanın qlobal dirçəlişini ən yüksək təsnifatı olan 3-cü səviyyəli fövqəladə vəziyyət elan edib. 5 yaşına qədər uşaqlar yerini isladırsa, düşünürəm ki, bunda o qədər böyük bir problem yoxdur. Amma doktor Elşən Qarayev deyir ki, 5 yaşından sonra da uşaqlarınızda bu hal davam eləyirsə, o zaman mütləq həkimə getmək lazımdır. Çünki bunun müəyyən xəstəliklərin göstəricisi ola bilmə ehtimalı var. Baxaq görək doktor, hansı fəsadları və hansı xəstəliklərin olma ehtimalını sadalayır. Gecə sidiyi qaçırma uşaqlarda sıx görülən hadisədir. Bu halın yaranma səbəbləri haqqında Səhiyyə televiziyasına uşaq nevroloqu Elşən Qarayev danışıb. Əgər uşaq 5 yaşından yuxarıdırsa və gecə yerini islatmalar müşahidə olunursa, bu mütləq həkim mütəxəssis tərəfindən yoxlanılıb müalicə olunmalıdır. Bu hal gecə enurezi dediyimiz bir haldır. Bunun səbəbləri həm uroloji, həm psixonevroloji ola bilər. Müalicə olunmazsa digər psixoloji fəsadlara gətirib çıxara bilər. Əgər 5 yaşından yuxarı uşaq sidik salma problemi ilə rastlaşırsa, mütləq valideyn həkimə müraciət etməlidir, deyə nevroloq qeyd edib. Artıq printerdən kağız, kitab və yaxud da başqa bir kağız ilə mazibatları çıxmayacaq. Artıq bu cihazlar bizə qida istehsal edəcəklər. Süni ət haqqında uzun müddətdir ki, sizə xəbər veririk. Bu gün isə alimlərin yeni bir qida kəşfindən sizə bəhs edəcəm. Düyünlə əti qarışdırıblar, daha doğrusu calaq ediblər. Baxaq görək bunu nə üçün ediblər və orqanizmimizə bu süni qidaların təsiri necə olacaq? Alimlər laboratoriyada düyü və mal ətinin calağından məhsul yetişdirib. Tədqiqat müəllifləri heyvan hüceyrələrinin düyüyə inteqrasiyası ilə yetişdirilən məhsulun tezliklə ekoloji təmiz qida menyularında yerini alacağına inanır. Eksperimental düyü 9 gündən 11 günədək müddətdə yetişdirilib. Tədqiqat müəllifi Cənubi Koreyanın Yonsei Universitetinin professoru Jingi Hongun sözlərinə görə, o və komandası yeni məhsulu bişirib, dadına da baxıb. Bişdikdən sonra düyü öz görünüşünü saxlayır, lakin ətə xas olan unikal ətri əldə edir. Komanda yeni düyünü fərqli əlavələrlə sınaqdan keçirib, onun müxtəlif yeməklərlə yaxşı uyğunlaşdığını bildirib. Müəlliflər qeyd edir ki, heyvan hüceyrələrinin düyüyə inteqrasiyası yetərli qida tədarükünü təmin edə bilər. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Yazdığınız bütün şərhlər, bildirimlər və izləmələr üçün ayrıcə təşəkkür edirəm. Çünki sizin diqqətiniz bizi daha məsuliyyətli olmağa vadar edir. Xatırladım ki, verilişimizə Baku City Hospitalın baş sponsorluğu ilə baxdınız. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.